gün bildiğimiz gibi kardeşlerimiz Türk halkının Cumhuriyet Bayramı'dır. Çok söz demeye məsləhət bilmirəm. Ulu Önderimiz Heydar Aliyev demiştir. Biz bir millet, iki dövlətik. Türkler həmişə bizim kardeşlerimizdir. Biz onlarla fəxr edirik və Cumhuriyet Bayramı münasibətiyle hamısını səmimi qəlbdən təbrik edirəm. Müvəffəqiyyətlər və bizimle həmişə birlikte olmağı arzuluyorum. Uşaqlıqdan biz Türkiye eşidəndə da bizim için Türkiye her şeydi. Türkiye var iken biz daha yaxşı olacaq, daha kuvvetli olacaq. Mənim arzularım nədir? Onların o PKK dərdi qutarsın, bitsin, 70-ci illərdən başlayır. Bizim de bu ermənilər bizə verdiyimiz dərdimiz bitsin. Ben Türk kardeşlerimizi, Türkiye Cumhuriyeti'ni ürəkdən deyirəm ki, həqiqətən biz elə necə deyirlər, bir millet, iki dövlətik. Həmişə mən arzu edirəm ki, Azərbaycan Türkiye dostluğu, kardeşliği daim olsun. Həmişə də biz elə necə mehriban olmuşuz, həmişə də bir-birimizə dayaq arxa olaq. Mən özüm də məsələn belə deyəndə ki, dünənəcən yani bu haqqsablara kadar, ben 90-cı illerin döyüşçülərindən, belə deyim. Dünənə qədər sən deyən, belə, indi onları görəndə adamın gözlərindən də yaş gəlir. Doğrudan gözlərindən yaş gəlir ki, bu vəziyyətlər qoymurlar. Mən qoy onların bu müstəqilliyi, ömür Allah'a, nə qədər ki Türk dünyası var, qoy axıra qədər də onlar da davam eləsin. Bir millət, iki dövlət. Bilə onu kim deyibsə doğru deyibdir. Həqiqətən indi biz bu çətin vəziyyətdə görürük ki, bizim arxamızda Türk kimi bir böyük bir millet durur. Bu birliği daimi arzuluyoruz ki can sağlığı, gediş gəlişimiz çoxlu olsun. Yani bildiğimiz gibi bu Dağlıq Qarabağ münaqişəsindən bağlı yani Türkiye bize en büyük desteklerden biri olmuştur. Yani bizim tek onlardan kardeşliğimiz yok, onların Cumhuriyet Bayramı'nda da yani təbii ki təbrik edirik ilk növbədə. Kardeş dövlət her zaman bize destek olub. Yani belə bayramlar mübarək olsun. Həmişə bizim yanımızdadır, biz de həmişə onların yanındayıq. Sənilən məsələ də, sənilən mövzu her zaman onların yanındayıq. Təbriklər. İlk öncə Türk xalqını, Türk millətini müstəqillik günü münasibətinə təbrik edirik. Daim olsun uğurları, onların daim olsun çünkü onların da uğurları bizim uğurlarımız üçün stimuldur ve biz bugünkü Qarabağ müharibəsində böyük belə deyək, vətənimiz üçün olan şanlı mübarizədə qardaş Türkiyə xalqının dəstəyini çox bariz şəkildə hiss edirik və ümid edirik ki, bundan sonra da həm belə deyək, diplomatik arenada, həm belə mənəvi baxımdan və istənilən baxımdan qardaş Türkiyə bizim yanımızda olacaq və bu qardaşlığa, bu dəstəyə görə biz həm Türkiyə Cumhuriyeti Prezidentinə və Türk millətinə öz dəri minnətdarımızı bildiririk.